Dükkanın Pansiyonsuz Merkezi, Azərbaycan Respublikasının Prezidenti yanında bir hükümet başkanlığı Dövlət Dəstəyi Şurasının dəstəyi ilə xarici dildə portalın yaradılması adlı bir layihə həyata keçirir və biz bu günləri istəyirik ki, həmin layihənin təqdimatını edək. Biz bu layihə çərçivəsində Xocalı WS adlı ingilis və rus dillərində fəaliyyət göstərəcək bir sayt yaratmışıq. Portal yaratmışıq və eyni zamanda öz kollektivimizin dəstəyi ilə, köməyi ilə ssenarisində rejissorluğuna, operatorluğuna qədər hamısını öz işçilərimiz həyata keçirirlər. Xocalı haqqında film çəkilib və həmin filmi də bugün təqdimatını eləyəcəyik, həmin filmə sizdən birlikdə izləyəcəyik. Əziz dostlar, bilirsiniz ki, sabah sentyabrın 15-idir. 15 sentyabr Azərbaycanın ictimai şüur tarixində və Azərbaycanın çağdaş tarixində, dövlətçilik tarixində çox önəmli bir çəkiyə malikdir. Çünki 15 sentyabrda o hadisələr baş verməsəydi və Bakı azad olmasaydı, nə Birinci Respublika, nə də ki, bugün bizim vətəndaşı olduğumuz İkinci Respublika, Azərbaycan Demokratik Respublikası olmayacaqdır. Ona görə də mən sizə təklif edərdim ki, biz 15 sentyabrda Bakının azad olunması üçün canını fəda etmiş Azərbaycan və Türk əsgərlərinin xatirəsini bir dəqiqəlik sükutmaq edirik. Başına gətirdiyi faciələr, insanların
öz emeşiyindən bir dərdin sağlanması, yollarda öldürülməsi, əsir düşməsi, yəni bütün bu belə deyək də o qanlı hadisələr və o dəhşətli faktlar hər biri bölmələr şəklində bizim saytımızda öz əksini tapıb və hələ ki bizim imkanlarımız buna çatır ki, biz bu sayta ingilis və rus dillərində təqdim eləyəcəyik və düşünürəm ki, növbəti illərdə bu dillərin də sayını biz artıra bilərik, bu barədə də düşünəcəyik. Bilirsiniz ki, Azərbaycan dövlətinin ümumiyyətlə Xocalı faciəsinin dünyada yayılması və soyqırım aktı kimi tanınılması onun xarici siyasətinin prioritet istiqamətlərindən biridir və bu yöndə Heydər Əliyev fondunun çox böyük bir fəaliyyəti vardır. 2008-ci ildən başlayaraq bilirsiniz ki, Heydər Əliyev fondunun prezidenti Leyla xanım Əliyeva tərəfindən Xocalıya Ədalət adlı beynəlxalq kampaniya həyata keçirilir və həmin kampaniya dünyanın 50-dən artıq ölkəsini əhatə edibdir və artıq bu kampaniya çərçivəsində 110-dan artıq ölkədə indiyə qədər Xocalı ilə bağlı müxtəlif tədbirlər, sərgilər keçirilmişdir və dünyanın səhv eləmirəmsə 11 ölkəsi və 21-dən artıq ayrı-ayrı ştatlar Xocalı soyqırımını soyqırım aktı olaraq, yəni rəsmən soyqırım aktı olaraq qəbul etmişlər və İslam Əməkdaşlıq Şurası da məhz bu Xocalıya ədalət kampaniyası çərçivəsində Xocalı soyqırımının soyqırım kimi qəbul olunması ilə bağlı həmin mötəbər təşkilat tərəfindən qətnamə qəbul olunmuşdur. Yəni sözümü ona gətirmək istəyirəm ki, Azərbaycan dövlətinin bu yöndə apardığı işlər kifayət qədər əhəmiyyətlidir. Başda Heydər Əliyev fonunda olmaqla bu işi çox böyük hissə ilə və uğurla həyata keçirir və mən düşünürəm ki, bizim də media olaraq bu işlərə, bu böyük görünən bu böyük işlərə qatqımız ola bilər və imkanımız daxilində biz bu köməyi öz dövlətimiz üçün edəcəyik, etməkdə davam edəcəyik. Sizə bir daha təşəkkür edirəm bizim bugünkü tədbirimizə vaxt ayırıb gəldiyimizə görə. Əziz dostlar, əgər etiraz eləmirsinizsə, biz indi o bizim bayaq dedim kollektivimizin üzvləri hazırlayıblar o filmi. Xocalı faciəsinin iştirakçılarının da belə deyək danışıqları orada xatirələri orada əks olunub. Həmin filmə baxaq, ondan sonra mən çox istəyərdim ki, bizim qonaqlarımız da danışsınlar və bizə dəstək olsunlar. Təşəkkürlər. Fevralın 25-dən 26-sına keçən gecə. O gecə Azərbaycan xalqı tarixin ən amansız soyqırımlarından birini yaşadı. O gecə təkcə Xocalı sakinləri deyil, insanlıq qətl edildi. 26 ildir Azərbaycan xalqının qan yaddaşında yaşayan Xocalı faciəsi, Dağlıq Qarabağ münaqişəsi zamanı dinc əhalinin kütləvi şəkildə qətlə yetirilməsi faktını özündə əks etdirən ən dəhşətli hadisədir. Erməni silahlı dəstələrinin Xocalıya hücumunu şərtləndirən əsas amil şəhərin coğrafi mövqeyidir. Eyni zamanda Qarabağın yeganə hava limanı da Xocalıda yerləşirdi. Xocalıya hücuma hazırlıq fevralın 25-də axşam 366-cı alayın hərbi texnikasının döyüş mövqelərinə çıxması ilə başlandı. Fevralın 25-i axşam şəhər toplardan və ağır artilleriyadan şiddətli atəşə tutuldu. Nəticədə fevralın 26-sı səhər saat 5 radələrində Xocalı alova büründü. Mühasirəyə alınan şəhərdə qalan 2500 Xocalı sakini Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhəri tərk etdi. İnsanlar ən vacib əşyalarını, geyimlərini belə götürməyə imkan tapa bilmədilər. Gözünlə görməyən insan bəlkəsi də bu faciə, indi belə deyilə danışır, inanmaq mümkün deyil ki, insanla da olan ermənilərdəki o məhkirli xüsusilətin demək o insanlara, dinc əhaliyə qarşı olan o qəddarlığı
demek ki o insanın gözünden gören insan için çok böyle çetin ağır faciyeli. Demek ki 25'inden 26'ına geçen gece Xocalı bir tarafdan demek olar ki tamamıyla o Xankəndi şəhərində yerləşən 366 notatı cəlayın demek bütün texnikalarla mühasirəyə alındı. Haradasa saat 9 rəqəndə olardı. Xocalıya demək olar ki, görünməz artilleriya ateşinə tutuldu. Elə bir şey o dolu yağandakı necə yağır, güclü bax elə demək ki, o mərmilər elə tökürdü Xocalıya. Tabi evlər yanırdı, insanların qışqırığı, uşaqların ahnaləsi belə çox ağır bir vəziyyət idi. Biz də çıxdıq orada, atam orada, anamlar, varımlar, qarşıq. Səyahat yoldaşı uşaqlarımız hamımız oradan çıxdıq, qaçdıq. Yolu elə bil ki, biz qala dərəsində, qala dərəsindən qaşqına keçənə qədər nə əziyyətlərlə keçdik, çünki çox güclü atışma gedir. Yəni, çox əziyyətlər oldu, o qarqara biz çatana qədər. Qarqarda çatdıq, hamımız soyunur keçir, ya soymayan əqqabı ilə keçən əqqabı çıxıb əyağına, atışanı islanırdı. Keçdik, meşəyə keçdik, meşədə də genədə, indi kəndi o günə qoydular, bu da bəsələnədə, meşədə də. Ancaq atışma. Bizdə düzgün yolu tapa bilmirdik, çünki tanımadır axı. Fırlanırsan, fırlanırsan, gəlb həmən yerə çıxırsan, dağın başına fırlanırsan, həmən yerə çıxırsan. Düzgün yolumuzu tapa bilmirdik, bir ücdən də atılar axıda. Qaçır camaq, nə qədər ölən, nə qədər yaralanan. Nələr adamlar biz orada gördük, nə əziyyətlərlə gəldik, Qaraqaya deyilən bir yer var. Həmən o Qaraqaya deyilən yerdə artıq keçmək mümkün olmadı, nə qədər adamı orada öldürdülər. Demək, xəbərsiz bilmirdik ki, məhkirli ermənilər qarşıda ağlan istiqamətində, demək, meşədə pusqlar qurublar ki, insanlar, çıxan insanlar da orada qətlə getirsinlər. Siz təsənizi gətirin, hamı dinc insanlar, qadın, uşaq, qoca. Demək, o əskərin şəhərindən Laçıvan kəndinə gedən yolda orada yenə də o böyük ağır texnikalarla, BTR-lərlə, BTR-lərlə o təmatın qarşısını kəsdilər. Orada insanlara demək olmazı qətlə yetirdilər, qətlə yetirən insanların orada girov götürülən, əsir götürülən, o tutduqların onları işkəncə vermək. İnanısız, demək, uşağın, qadının, qocanın o qışqırtısı, ahnaləsi İnsan təsəvvürünə gətirə bilmir də, belə ki, dinc insana, demək, köməksiz körpəyə insan da necə ola bilər ki, olur, demək, əzab verəsən, zülüm verəsən, bütün onların mənim gözümün qabanı olur. Xocalıya üç istiqamətdən hücum olduğundan, sakinlər əskərin istiqamətində qaçmağa məcbur olmuşdu. Onlar Ağdama getmək istəyirdi, uzaqdan bir səs eşidilirdi. Bura gəlin, ermənilər burada deyil, bu olan eşitdiyi son cümlə idi. Çağırırlar, gəlin, biz Azərbaycanlıyıq, sizə kömək eləmək istəyirik, nə kömək eləmək? Çağırırlar öldürməyə. Mənim anam dedi ki, yox, çıxmayın, nə qədər təmizlanırsalar da, bala, onlar erməni deyil. Onlar sizi çağırır və öldürəcək. Bizim dəstə başqa səmtə keçdi, çıxmadı, amma o bir tərəf çıxanlar hamısını orada öldürdülər. Qarlı aşırımlarda və meşələrdə zəifləmiş, taqətdən düşmüş insanların çox hissəsi Ermənistan silahlı qüvvələri tərəfindən Qıradada xüsusi qəddarlıqla məhv edildi. Sağ qalan qaçqınlar dağınıq düşdü. Xilas olmağa çalışanlar erməni postlarına dirəndilər və orada ateşə məruz qaldılar. Yalnız qaçqınların bir hissəsi Ağdama çata bildi. Bəziləri, əsasən qadın və uşaqlar dağlarda hərəkət edərkən donaraq öldülər. Dəyişdirilən Xocalı sakinlərinin ifadələrinə görə əsir götürülənlərin bəziləri qətlə yetirildi. Atam girov qaldı mənim orada. Həli 8 yaşı var idi, atam girov qaldı. Həyat yoldaşım orada öldürdülər. Balaca oğlumda bucağında, onda gül apardı. Yəni, onun keçən gülə yoldaşıma dəydi, əlavə də gülə dəymişdi. Uşaq sağ qaldı. O burada yolu yaralı olan vaxtı, yəni vardı ki, mənim uşağımda baxar idi, mən gedirmirdim. O bir oğlum da qardaşımın olaydı, onu öldürdülər. Beş bazı yıldır, mənə qardaşımız var idi. Xocalı xalqı bir ümit, bir kömək gözləyirdi. Xocalılar çağdaş dünyadan ümidliydi.
Qara qışın qara soyuğunda dünya bu vəhşətə icazə verməz deyə ümidlə səssizcə gözləyirdi. Amma heç kim səs vermədi. Bir günün içində yer üzündən silinən şəhəri tərk edən 2500 Xocalı sakinindən 613-ü düşmən gülləsinə tuş gəlib qətliamın qurbanı oldu. Bu soyqırın nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 nəfər Xocalı sakini qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirdi. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərdən 76-sı uşaq idi. 1275 Xocalılı əsir, 150 Xocalılı itkin düşdü. Dövlətin və əhalinin əmlakına 1 aprel 1992-ci il tarixinə olan qiymətlərlə 5 milyard rubl dəyərində ziyan vuruldu. Fevralın 28-də tərkibində yerli jurnalistlərin də olduğu qrup 2 vertolyotla Ermənistanın Xocalılara qarşı soyqırım törətdiyi əraziyə çata bildilər. Gördükləri mənzərə hamını dəhşətə gətirdi. Üzərlik cəsədlərlə doluydu. Martın 1-də yerli və xarici jurnalistlərin iştirakı ilə hadisə yerində daha da dəhşətli vəziyyət müşahidə olundu. Meyitlərin qulaqlarının və digər orqanlarının kəsilməsi, gözlərinin çıxardılması, çoxsaylı bıçaq və güllə yaraları, ağır texnika ilə əzilmələr, yandırılma halları aşkar edildi. Xocalı soyqırımı Seç Sarkisyanın Ermənistanın cinayətkar hərbi birləşmələrinin rəhbəri olan dövründə baş verib və bu səbəbdən onun xatirələri bu sahədə ən vacib sübut mənbələrindən biridir. Xocalıdan əvvəl azərbaycanlılar fikirləşirdilər ki, onlar bizimlə zarafat edirlər. Onlar fikirləşirdilər ki, ermənilər mülki əhaliyə qarşı əl qaldıra bilməz. Biz bu stereotipi qıra bildik və budur baş verənlər. Jurnalistin minlərlə adamın ölməsindən təəssüf hissi keçirib-keçirmədiyi barədə sualına Sarkisyan utanmadan belə cavab verirdi. Mən heç bir təəssüf keçirmirəm. Hətta minlərlə əhali ölərsə, bu cür sərt gedişlər zəruridir. Dünyada 9 ölkə, 16 parlament, eləcə də ABŞ-ın 25 ştatı Xocalı faciəsini soyqırım aktı kimi pisləyib. İslam Əməkdaşlıq Təşkilatı, Sudan, Meksika, Kolumbiya, Çexiya, Bosniya və Hersegovina, Peru, Honduras, Yordaniya parlamenti, Cibuti Respublikasının Milli Assambleyası Xocalı soyqırımına dair qətnamə qəbul edib. Həmçinin ABŞ-ın 24 ştatı Xocalı ilə bağlı sənəd qəbul edib. Xocalı soyqırımının dünyada tanınmasında Xocalıya Ədalət Kampaniyasının təşəbbüskarı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın fəaliyyəti böyükdür. Xocalıya Ədalət Beynəlxalq Məlumatlandırma Kampaniyası 2008-ci ildə Heydər Əliyev Fondunun vitse-prezidenti, İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Mədəniyyətlər Arası Diyalog üzrə baş əlaqələndiricisi Leyla Əliyevanın təşəbbüsü ilə başlayıb. Xocalıda ermənilərin törətdiyi soyqırımın beynəlxalq səviyyədə tanınması uğrunda başladılan kampaniya son illər bir sıra dövlətlər tərəfindən dəstəklənib. Xocalıya Ədalət Kampaniyası sayəsində Xocalı faciəsi bir sıra dövlətlər və beynəlxalq təşkilatlar tərəfindən tanınıb. Azərbaycan Milli Məclisi hər il fevralın 26-sını Xocalı soyqırımı günü elan edib. Hər il fevralın 26-sında saat 17:00-da Azərbaycan xalqı Xocalı soyqırımının qurbanlarının xatirəsini yad edir. Doğma yurtlarından didərgin düşmüş Xocalı sakinləri Dağlıq Qarabağ münaqişəsinin ədalətli həlli, Ermənistanın Azərbaycana qarşı təcavüzünün dəf edilməsi, ölkənin ərazi bütövlüyünün bərpa edilməsi ümidi ilə yaşayır. Aradan 26 il keçsə də, Azərbaycan bu soyqırımı heç bir zaman unutmadı. Onlar dünya xalqlarına, dövlətlərinə, beynəlxalq təşkilatlara haqq ədaləti və həqiqəti müdafiə etmək, Xocalıda törədilmiş terrorizm, etnik təmizləmə faktlarını pisləmək barədə müraciət edirlər. Xocalı soyqırımının günahkarları, təşkilatçıları və icraçıları layiqli cəzalarına çatmalıdırlar. Cinayət cəzasız qala bilməz.
derecede çalıştık ki bu filmde pafuslar o insan meyillerinin o izleri, gözleri kendi vəşilere tarafından dağılmış o meyillerin şeklini göstermeyek ama ve baka baka da iyi düşünürüm ki belə görünür ki hələ ki bunun daha optimal bir yolu məncə tapılmıyor. Yəni faciəni başqa cür təqdim edilmək mümkün deyil. Bu insanlığa qarşı elə bir qətliyandır ki bunu biz daha sakit olmada, o Avropalılar demişkən daha soyuqqanlı şəkildə başqa bir yerlə təqdim edə bilərik. Hələ ki bunun yolu tapılmıyordur. Bugün bizim bugünkü toplantımızda bizim dostlarımız iştirak edir, politologlar iştirak edir, hansı ki onlar Telegram media grubuna dahil olan saytlarda vaxtaşırı gündəm mövzuları ilə çıxış edirlər, ekspertimiz çıxış edirlər və bizlə yaxından əməkdaşlıq elədiklərinə görə mən onlara bir daha təşəkkür eləmək istəyirəm. Arzu Nağıyev buradadır, Nəzakət Məmmədova buradadır. Və çox istəyərdim ki, bizim hörmətli dostlarımıza yəni, söz verim. İndi biz elə bir regionda və dünyada elə bir situasiyada yaşayırıq ki, elə bir şəraitdə yaşayırıq ki, Azərbaycan üçün kifayət qədər önəm daşıyan, kifayət qədər əhəmiyyət daşıyan hadisələr başlayır. Mən bu kontekstdə Azərbaycan prezidenti Cənab İlham Əliyevin Rusiya səfəri və Rusiya prezidenti ilə görüşünü, sonra Ermənistanın baş naziri Paşinyanın Rusiyaya görüşü və Putin qarşısında belə deyək, o şagird müəllimə hesabat verilmiş kimi onun suallarını cavablandırmaq düşünürəm ki, kifayət qədər maraqlı ştreflərdir və Azərbaycan üçün, Qarabağ üçün bu görüşlərin, bu baş verən hadisələrin, olayların nə kimi təsirləri olacaq. Mən çox istəyərdim ki, hürmətlə Arzu müəllimə söz verəyim və bizim layihəmiz barədə həm də dünyada və regionda Qarabağla bağlı gedən proseslər barədə məlumat. Çox sağ olun, qəbəl. Böyük bir məsuliyyəti üzərində götürmüşsünüz. Mən o sizin politolog kimi, digər siyasi şəxsi kimi mənim belə təqdim edəriz. Talihcə gətirir ki, mən Qocalı hadisələrinin birbaşa iştirakçısı olmuşam. Mən xidmət orqanlarında çalışanda xüsusi təyinatlı dəstək olmuşam. Daha doğrusu həmin o döyüşlərin hansında iştirak olmuşam. Mən olandan özümün çox hesabı var bilmələrindən. Məsələn, yenə də karşıya qayıtdır. Diyorlar ki, Azərbaycan ordusundan Azərbaycan çıxırılması, ümumiyyətlə Azərbaycan vətəndaşının gözünü sındırmaq üçün bu cinayətə, ermənilər belə bir cinayətə əlaqdır. Heç kim gözləməzdir ki, dörd tərəfdən bunlar Qocalı hadisəsini törətsinlər, lakin gördük ki, biz səhv eləmişik, ermənilər biz tanıdığımızdan da danışəndilər. Yəni, çox böyük problemlər yaşandı. Həm dövlətin içərisində olan o sapı özümüzdən olan baltalar, həm xəyanətkarlar. Qocalını belə boş buraxmaq olmazdı. Qocalı haqqında hansısa dəstələr hakimiyyətə gəlmək üçün 92-ci ilə 91-ci il çox qanlı qadalı illər olur. Kimisə hakimiyyətdən imtinasına görə, kimisə hakimiyyətə gəlmək üçün, hər hansı maliyyəni bölmək üçün, insanların qanı üzərindən var dövlət toplamaq üçün həm də bizimkilərin bu səhvi olur. Yəni, artıq bu səhvləri də düzəltmək çoxdan bizim gələcək genofondumuzdur. Mən həmçə fikirləşmişəm ki, mən 1945-ci ildə qələbə çalan babalarımla fəxr eləmişəm. Acınacaqlı soldur ki, görə bilərim, nəvələrim mənimlə fəxr edəcəkmi ki, mən özümdən sonra onlara nə qədər fikirləyəm. Bu, ən böyük ağrıdır. Hər dəfə Qocalı hadisəsində də, yəni bu şərəf namus işidir. Gərək bir olmayaydı, bunu da elədilər, bunu da gördük. O günün bir nəfərin ad günü, baxıram, məsələn 40 yaşı var. Daha doğrusu, qubad-qubad oldum, baxıram ki, deyir, mənim bu boyda yaşı var, azıq elə bil, mən 200 il yaşadım. Bu hadisələr bizim 50 yaşında elə bil ki, 200 il bizi yaşatdı. Yəni ki, biz nələr gördük, nələr hiss elədik.
insan ömrünün en normal vaxtında en acınacaqlı hadiselerle rastlaşdığı yüzden hemşe sıxaymadığımız, heç vecimizə almadığımız bir kimler tərəfindəsiniz. Neyse, bunlar belə bir məsələdir. Bax o mahnılar, ondan sonra Qarabağ şikəstələri, yaş bunlar mütəmadi olaraq hansısa tədbirdən tədbirdə yadda qalmasın. Ona görə də siz böyük məsuliyyət üzərinizdə götürmüşsünüz. Böyük məsələdir ki, bəs bunun saytını yaratmaq. Yəni, Xocalı soyqırım haqqında yayınlar mühümdür. Yəni, dəqiqliyi ilə, bugün məlum məsələdir ki, 366-cı alayın kimləri, kuvadisələri törədir. Son vaxtlar, həm Robert Koçaryan haqqında olan cinayət işləri, eyni zamanda Sarkisyan haqqında olan cinayət işləri, mən düşünürəm ki, əvvəl-axır Xocalı haqqında, Xocalı ilə bağlı o cinayət işlərini də birləşdirəcəklər onların haqqında böyük bir, yəni, bir təntənənin biz şahidi olacaqız. Bu, qaçılmaz. Çünki heç bir cinayətkar, heç bir belə hadisələri törətmiş şəxs hələ tarixdə bundan qaça bilmir. Bu da olar. Bütün soyqırımlar haqqında məhz bu sayt vasitəsilə məlumatlar yaymaq da mühüm əhəmiyyət kəsb edir. Bilirsiniz, daxili auditoriya üçün yaymaq, bunu kimsə oxuması, bu çox yaxşı məsələdir. Ancaq bu saytlara istinad eləmək, eyni zamanda bu saytların səviyyəsində, xarici dildə bunları yaymaq da çox mühüm əhəmiyyət kəsb edir. Siz ingilis dili bu vacib məsələdir. Yəni, eyni zamanda bir istinad yeri olar ki, belə bir sayt var, burada həmin o cinayətkarların siyasını çap eləmək olar, müxtəlif əməliyyatlarda iştirak edən qəhrəmanlar haqqında bilirsiniz, tək ağlaşma ilə bu prosesi həll eləmək olmayacaq. Yəni, deyirlər ki, hər bir xalqın, qələbə çalacaq xalqın, qələbə arzusu olan xalqın musibisi də cəhiyyətli olmalıdır. Biz bu keçmişimizə baxa-baxa gələcəyimizi qurmalıyıq. Siz də böyük iş görürsünüz. Mən bu saytın yaradılmasında sizin zəhmətinizi öz tərəfindən yüksək dəyərləndirirəm və düşünürəm ki, bu işdə nə kömək lazım olsa, biz hər tərəfli bir media orqanı olaraq, bir keçmiş döyüşçülər olaraq bütün o detallarını da açıqlamağa hazırıq. Sizə müvəffəqiyyətlər arzu ediyoruz. Tamam da ki, deyirdiniz, bu yaxından Putin'in görüşü digərlər, bu haqqı bu qədər danışmışıq da, gözü mən öldürüb, səhər dindən açılmaq kimi, Sunay yazı bir oldu, Sunay. Yəni, onlar sonranın məsələsidir. Əsas məsələ bu ki, bu məsuliyyəti üzərinizə götürməklə siz tarixdə bir imza qoymuşsunuz. Bütün qabiliyyətinizə minnətdaram, bütün o çəkilişdə və baxmayaraq ki, onların hamısı göründü ki, layihə rəhbəri kimdir, kimlər onun əziyyətini çəkib. Sizə müvəffəqiyyətlər arzu olur. Çünki böyük bir məsuliyyət üzərində qoymuşuz. Gün o gün olsun, bu məsuliyyətin qarşısında Xocalı ilə bağlı ancaq boş yazılar yazasınız ki, qələbə belə oldu, qələbə çaldıq. Sizə müvəffəqiyyətlər arzu olur. Bugün də eyni demək istəyirəm ki, Xocalı dünyaya yayıldıqda böyük bir rol olmuş Çingiz Mustafayevin də rolunu qeyd etmək lazımdır. Bugün onun haqqında olan yazıların layihə müəlliflərinin bu gün də kitabxanada, dediyim kitabxanada tədbir olacaq saat 16-da, yəni onu da yayıblarlardır. Və düşünürəm ki, belə bizim jurnalistlərimiz də olub, belə də olub ki, məhz Xocalı hadisəsini ortaya qoymaq, bunu dünyaya yaymaq, hətta elə Xocalı hadisəsinə görə də öz həyatını qurban vermiş belə jurnalistlərimiz var. Keşk olsun sizə bir daha təbrik edirik. Çok sağ olun, Arzu Meryem. Söz verilen nezaketten her bir böyle bir film, yazılan kitap, araya versene gelen her bir iş bizim dönemki ve bizim bu tarihimizi gelecek nesillere çatmak çok büyük emniyet kesip edici. Yani gelecek nesiller Xocalı faciasını nasıl bugün bu tarihinden, bu tür filmlerden görecekler, öğrenecekler ve hadiselerin canlı şahitleri belki hemen orta hayatta olmayacaklar. Ama bunların dedikleri bir derin sözü gibi bir bakım gibi gelecek nesillere çatmak. Yani bugün siz bir tarihin yaratmasında size bir konunuz olabilir, töfeniz olabilir işte.
Ve diğer ki bu Xocalı faciəsi bizim həmin dövrdəki zəifliyimizin, güçsüzlüyümüzün təzahürüdür. Amma çox şükürlər olsun ki, bugün Azərbaycan Respublikası həmin dövrdəki hisslərdən yenicə ayrılmış, zəif, əhalisi tərkislah olunmuş, cəhbə bölgəsi köməksiz vəziyyətdə qalmış Azərbaycanla tamamilə fərqlənir. Bugün Azərbaycan Cənab Prezidentin rəhbərliyi altında çox böyük inkişaf yolu keçirdi və 93-cü ildən bu yana 25 il ərzində bəlkə böyük dövlətlərin 250 ildə keçdiyi yolu Azərbaycan 25 ildə keçib mübadiləsiz belədir, həqiqətində belədir. Böyük işlər görüldür və ən böyük işlərdən biri də təbliğat müharibəsidir və informasiya müharibəsində Cənab Prezident həmişə deyir ki, Azərbaycan informasiya müharibəsində Ermənistanın qabaqlamalıdır və məhz bu cür filmlərin çəkilməsi, bu cür işlərin görülməsi həmin o tapşırığın yerinə yetirilməsində bir mühüm amildir. Və siz gördünüz Ali Khan, Rusiyadakı səfər görüşlərlə bağlı, biz artıq onun nəticələrini görürük. Görürük ki, Azərbaycan Prezidenti ilə Rusiya Prezidenti arasında çox gözəl, yüksək səviyyədə danışıqlar olubdu. Və bu danışıqlar da, biz bunu edirik ki, Dağlıq Qarabağ məsələsi ilə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində tezliklə həllinə tövbəsini verəcəkdir. Amma Ermənistan bugün aciz bir vəziyyətdədir. Paşinyanın görüşü çox qorxusuz oldu. Əslində, ona hesab çağırmaq və vermək üçün, yəni hesaba girmək üçün çağırmışdı. Və Ermənistan bugün təlimlər keçirir və o da Azərbaycanda şərqi mübadiləyə, Paşinyan əsasız bəyanatlar verməyə, cəhbət bəyanatlar verməyə davam edir. Bu hamısı Ermənistanın çarəsizliyinin göstəricisidir. Yəni, güclü, özünə güvənli bir dövlət və dövlət rəhbəri bu cür adımlar atmaz. Və onun psixoloji cəhətlər həm də acizliyini göstərir. Və onlar müharibə də elan edəsirlər, lan müharibəyə də başlasalar, bu cür cəhət olduğu üçün bunu alışıcını atırır, yapmaq üçün, uğursuzluqla nəticələrdir onlar tərəfindən. Yenə də müharibəyə başlasalar, yenə də bir kampeşkəsi çözü Azərbaycana qarşı təqiqatına törəksələr, Azərbaycan bugün Ermənistanı yerində oluşturmaq üçün ki, Zəngəzur və İrəvanda Cənab Prezidentin dediyi kimi almaq iqtidarındadır. Yəni Azərbaycanın bugün tərbi, siyasi, diplomatik müstəqlərdə Ermənistanla mübarisə olunan bələrlərə üstünlüyü malikdir. Və bu bugünkü bizim Azərbaycan təhsil 92-ci ilə bizim o gücümüz yox idi və həmin insanlar da ki, Allah bana rəhmət eləsin, onlar şad olsun, o insanlar böyük siyasətin, siyasi oyunların nasıl qurbanları, nasıl məsul qurbanlarıdır. Və mən bir də arzum var ki, inşallah tezliklə bir problem həll olsun və Xocalıya qəhrəman şəhər statusu vermək. Çünki biz mübahisə edirik, 2-ci dünya müharibəsi vaxtı, Leningrad mühasirədə oldu, Almanlar, faşistləri. Əhali döyüş vurdu, sadəcə müdafiə olunurdu, amma şəhərə qəhrəman statusu verdilər. Nəyə görə əhali şəhəri tərk eləmədi, sona qədər orada müqavimət göstərdilər. Xocalı sakinləri də onlar qaçmayıblar, sona qədər orada müqavimət göstəriblər. Və məlumatlarda deyilir ki, noyabr ayından səhvələməmsə etibarən 91-ci ildən artıq hava əlaqəsi ancaq qalırdı da, çox cüzi miqdarda. Demək olar, bu əlaqəsi kəsilmişdi, şəhər blokadadaydı, mühasirə idi, nə idi? Və bu neçə aylar ərzində onlara heç bir kömək gəlməyib. Amma o şəhərin sakinləri doğrudan da qəhrəman insanlardır ki, sona qədər ailələri doğru olublar, özləri doğru olublar. Kimin əlində silah olubsa, onlar müqavimət göstəriblər. Yəni, sona qədər onlar qoruyublar, öz torpaqlarını qoruyublar. Torpaqlar uğrunda həlak olmuş insanlardır, öz evlərində doğma ocaqlarını tərk eləməyiblər və o insanlar həqiqətən də şəhiddirlər, onlar qəhrəmandırlar və inşallah Xocalı tezliklə alınar bütün Dağlıq Qarabağla bir yerdə Azərbaycanın əzələ və torpaqlar bizim özümüzə qayıdacaq və həmin şəhər də bizim qəlbimizdə onsuz da yəni qəhrəman bir şəhərdir və bu haqq-ədalət inşallah tezliklə öz yerini alar. Yəni Azərbaycanın bugünkü siyasəti, uğurlu siyasəti bax, bu, bizə bu ümidləri verir. Bir daha təşəkkür edirəm hər birinizə və dəvətə görə xüsusi minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun, Müzakət xanım. Doğrudan da çox haqlı deyirsiniz ki, Xocalı şəhərinə qəhrəman şəhər statusu verilməlidir. Biz inanırıq ki, Azərbaycan bu Qarabağ müharibəsini qələbə ilə başlayacaq və qələbədən sonra biz inşallah bu məsələlərin hamısını müzakirə edəcəyik. Amma hələ ki, Xocalı bizim üçün şəhid şəhərdir.
Xocalı bizim acıyan yaramızdır, qanayan yaramızdır və biz bu faciənin, bu qətliamın dünyaya çatdırılmasında, dünyada yayılmasında və tanıdılmasında hər birimiz həm təşkilatlar olaraq, həm fərdlər olaraq əlimizdən gələni eləməliyik. Bugün bizim tədbirimizdə Sevinç xanım iştirak edir. Sevinç xanım Alzadəni yəqin ki, yaxşı tanıyırsınız, mediada kifayət qədər aktivdir, Qarabağlı bağlı bütün tədbirlərdə bəzən də öz təşəbbüsü ilə gəlir, iştirak edir, işini, gücünü artır, vaxtını ayırır. Buna görə Sevinç xanım sizə çox təşəkkür edirəm. Sevinç xanım bilirsiniz ki, Azərbaycanın milli qəhrəmanı Raquf Orucovun həyat yoldaşıdır və Azərbaycan qadınından nümunə örnək bir xanımdır. Çox istəyərdim ki, Sevinç xanım da öz fikirlərini bölüşsün. Mən isə ömrünün 26 ilini Azərbaycan torpaqlar işğalına azad olmasına həsr etmiş bir balkon peytanı həyat yoldaşıyla onunla 17 ili cəfər bölgələrində xidmət keçmiş bir qadın, elə deyək, söyləyəcəm. Politologlar hələ bir prizmadan yanaşa bilər bu məsələyə. Amma icazə verin, mən üç şəhid vermiş bir ailənin özü üçün yanaşam və ədaləti elə tələb edirəm. Və heç kəsin inanıram ki, incimeyəcək sözlərimə görə. Mənim cəmiyyətdən gözləntilərim var, bir haqqım da çatır. Cəmiyyətin hər bir üzvündən burada oturan hər bir şəxsə. Mənə elə gəlir bugün, mən Aynur xanımın tədbirin adını görən kimi Xocalı sözüm ki, ardını oxumadı. Bu yeri gəlsək, mən gəlməli deyim. Bizi ziyarət etməlidir. Amma mən adını oxumadan tez təcili yazdım ki, haradadır o Xocalı, harada axtaraq. Yəni, bu elə bir mövzudur ki, bu tək mənim mövzum deyil, mənim evimdən getməyim. Ağlanıb tək biz itirməmişik, Xocalını tək biz itirməmişik, o üç şəhərdə tək mənim verməmişik, bu hamının evindən gedib. Xocalı ayrı hər bir kişinin, Azərbaycan kişinin evindən gedib. Xocalı hamımıza bir təhqirdir, bir namus ləkəsidir. Mən Xocalı il dövümündə Narxoza İqtisad Universiteti dəvət edilən magistran qarşısına çıxışam, mən utandım. Üç şəhid vermiş bir ailə özü üç utandım, mən gələcək nəslərinə cavab verim. Mən özüm hüquqşansam, dərs demişəm universitetdə, kolejdə. Mən söz tapmıram, biz nə boyub gedirik yenə, müəllim bəyə xalq öz buyurdu. Biz gələcək, öz adıma nə cavab verim? Necə buyurum ki, mən sənə belə bir ləkəni qoyub gedirəm. Mən sənə azad olunmamış bir Qarabağ qoyub gedirəm. Baxmayaraq ki, evimizin başçısı da orada şəhid olub, amma mən cavab verə bilmirəm. Biz müxtəlif vasitələr var, hamı çalışır, amma heç kəsin boyuna işini atmayaq. Hər bir vətəndaş kimi bizim hamının içində bir niskil var. Bəlkə elə mən çəkirəm, hamı elə deyil. Amma inanın biz hələ ki, mən elə gəlç biz son 26 il ürəkdən gülmürük. Millət olaraq ürəkdən gülmürük. Bir düşünək də, bir dərindən düşünsək, biz daha kimlər edirik? Seydağa mövsüm olmalı çəkmək istəyərim bu gün burada. O kadrlarda işləyir, bu yaxınlarda rəhmətə gedir. Bəlkə çox qalınmır. Əlif Aziyevin adını çəkək. Xocalı aeroportu deyildir. Əlif Aziyev adı ona boşa çəkilmədi. Xocalı aeroportunda son nəfəsədək özü müdafiənə yaradan, bir onun həyatını işıqlandıran. İnanın, bu işlər Aynur xan qadınlığı ilə bu işləri görür. Təşəbbüs göstərir. Bax, bu bizə çox lazımdır. Gedir ingilis dil məktəblərə, biz orada tapırıq normal material göstərməyə, təbliğ etməyə. Artıq Xocalı dünyanın bunu dərk edirik. Bu tragediya, heçə Xocalı anlama faciəsi var. Erməni nələr etmədi ki bizə? Erməni Xocalıdan başqa nələr edir? Hər bir, necə deyilir, vəhşiliyi bütün üzü göstərir. Bu millətə, Raquf Orucov anasını şəhid edir. Qadını əl qaldırır, qadını şəhid edirsə. 26 ilə sonra onun övladı bu yolda can qoyursa, o rütbədə bu yoldan canlardan keçirlərsə, demək, müharibə hələ bitməyib, bizim mübarizəmiz davam edir. Və ürəyimizə, düşüncəmizə, fikrimizə də bitməyib. Biz bunu, bütün o, necə deyirlər, hər səhər açılanda, hər kimsə dərsə girəndə, dərsdən çıxanda, ruhunda, düşüncəsində, xaricə gedirsən, dəxili yoxdur, o özündən aparmalısın, özündən daşımalısın ki, bu, Cənab Prezidentə yükləmir, hamı gözləyir ki, nəsə bu göğabı, mən gözləmirəm. Mən bunu özümdə yaratmayım ki, biz buna hazırıq mı? Biz cəmiyyət olaraq bunu,
hamı birləşməlidir. Bu məsələ elə bir məsələdir ki, bu məsələdə biz bu yükü kimisə boynuna atmayıq. Tək mənim ailəmdən getməyib bu. Bu hamının evində, hamının bir göz kölgəsidir, bir lək, necə deyim, çəkə biləcək, önümüzün sonuna kimi daşıya biləcəyimizdir, daşıya bilmirəm. Valla, 26 ildə yük olmaz, belə bir ağırlı yük olmaz. Mən, nə deyim, hamı birləşməlidir. Hamı bacardığı qədər evindən çıxanda, elə deməsin, ailəmə nəsə gətirir, qazanır, gətirir. Xeyr, vətəndaşsan, bu ölkənin vətənin suyunu torbanın üzərində gəzirsənsə, demək, sən ailəndən birinci o vətəndaşlıq borcunu yerinə yetir, sonra görür, ailəyə nəsə elə bilərsən, yoxsa yox. Hələ bir bu torbağa olan borcumuzu qaytaraq, bu vətənə olan bir borcumuzu, həcə mən özümü haqlı saymıram, qaldış başqalarınızı haqlı sayırım. Həcə mən o borcu hələ çıxalmamışım. Mən vətəndaş olaraq çıxalmamışım, rəqiq borcu öz borcunu verəcək. Tək bir qadının yükü deyil, tək bir kimlərinizə, bunu hamımız əlbir olmalıyıq, bu həqiqətləri çatdırmaq. Hər cəhətdə ideoloji müharibə ən güclü müharibədir. Burada Elnur müəllim var, mən izləyirəm. Bir kafedə yaradırsınız. Bu ən güclü müharibə, ideologiya deyilmələrinizə qalib gəlir. Bunu heç yerdə damıyor. İdeal, biz indi-indi çalışır ideologiyamızı gücləndirir. Bir məqsədə doğru, yəni bütün cəhətdə bu güclənməlidir. Bütün cəhətdə insanlar əsker qabağa göndərsə onu hiss etmək onun arxasında qaldırılır. Mən sevən vətən, vətəni sevən bir insanın arxasında millət əlbir dayanmalıdır. O şəhid verdiyimiz ailələrin arxasında dayanmalıyıq. O ailələr tək özü üçün bilmədi o şəhid. O ailələr bütün Azərbaycan üçün bax belə rahat gəzək deyə verdi o şəhidi. Sözümüz haradasa keçsin deyə apreldə biz o şəhidləri verdik və haradasa deyir ki, aprel bizim zəfərimizdir. Aprelə aprel edən oğullar oldu. Onların da arxasından bilim fikirləşir ki, onlar kimləri boydu getdi, onlar ailə düşünmədi. Rarı Porozun həmin gün döyüşə gedəndə evdən çıxanda ailə düşünmədi. Onun üçün də Burak Mirzəyevlə, Sami Limanovlar. Mən düz başa düşərsiniz, mənə gəlir ki, bu bir tənə deyil, hamımızın. Mən Xocalanını danışa bilmərim. Mən inanıram ki, bu ölkədə hələ ki, bizim bu haqda biz çox işlər görməliyik. Hər sahədə çox işlər görməliyik ki, və mən o gün olsun deməkdən də yorulduq. Lazım gəlsin deyilir. Onu da demirəm daha. Mən o sözü işlətmirəm. Lazım gəldi də, getdi də. Mən ancaq istəyirəm ki, övladlarımızın gözünə, hamımızın evdə övladlarımız var. Biz, bizim bu nəsil qazanıb bu yükü, 90-larının nəslində qazanıb və biz bu yükü övladlarımıza bıraxmıyıq. Hamıdan çox xahiş edirəm. Mən imkan olsa yalvarmağa da hazırıq ki, biz bu yükü övladlarımıza bıraxmıyıq. Əlbir olaq. Bax, bu Xocalı adı varsa, bugün təkcə Xocalı yox, bütün Qarabağ. Axıda o söz çox hoş, o cümlə Qarabağa ədalət. Təkcə Xocalıya ədalət lazım deyil, biz bütün Qarabağa işğal olmuş rayonlarımıza ədalət istəyirik. Bizim bütün torpaq şəhid torpaqdır, şəhid vətəndir, şəhid el obadır, şəhid insanlarımız, onun hamısı ədalət istəyirik. Və birinci növbədə o ədaləti özümüz axtar, görək biz buna hazır. Və gün o gün olsun, onu deyir ki, biz buna hazır olaq. Hamınıza da arzuluyorum. Çok sağ olun. Çok, çok sağ olun. Çok sağ olun Sevinç Hanım. Çok teşekkür ederim size bir daha. İsteyirdim ki Agil Ələsgər'e söz verir ve sonra Elnur Eltürk tanışsın. Gördüğü işler mi var? Ermeni ihtiyacı yok. Ermeni sadece bizim o
bizim bəzi jurnalistin və ya hansısa bir siyasətçinin qeyd-müşkə bəyanatı ilə bərabər o materialların ortaya qoyması kifayət edir ki, biz o məsələdə ermənilərin qarşısında, düşmənin qarşısında məğlub vəziyyətə düşür. O baxımdan bu lahiyyə uğurlar arzu edirəm və inanıram ki, bu lahiyyə Azərbaycanın partiyasının xaricdə duyulmasında mühüm rol oynayacaq. Diaspora fəaliyyəti ilə artıq illərdir ki, məşğuldur və diaspora çərçivəsində görülən işlərin səviyyəsindən, hansı işlərin görülməsindən xəbərdar istəyərdim. Toğrula söz verək bizim gənc həmkarımıza. O həm bizə uğurlar diləsin, həm də gördüyü işlərdən danışsın. Hər gözü salamıyorum. Ailə xanım təşəkkür edirəm ki, portalı xanımla təşəkkür edirəm ki, mənim düşüncəmcə portal Azərbaycan üçün hesablanmıyor. Bu portal xaricdə yaşayan həm vətənlərimiz üçün və xaricdə Azərbaycan dostlar üçün hesablanmış. Bu portaldan istifadə edib Azərbaycan informasiya savaşında nələrsə etməyə istəyərdik, amma açıq etapıqlar aldım ki, Azərbaycan informasiya savaşında 25 il olmuşdur. Çox da biz kaposlarla anlaşabilirdik, amma mən özüm 10 il, 12 il üçün diaspora fəaliyyətlə başqa və ömrümü 10 ilindən sonra Rusiyada diasporada yaşamışam, diasporada çalışmışam. Və hər zaman biz diasporada, erməni diasporası bu üzülmüşü olsa çox dərdən aldım üzülmüşüm. Və ən bir diqqət çəkmək istəyirəm ki, mən 10 ildən çox çox diasporada deyəm və hər biz Xocalı deyəndən zaten Fevral Aydan salınmışıq. Fevral Aydan zaten hər bir təşkilat yığışırdı, bir masa tarafından özümüz deyib, özümüz eşitdi. Ancaq bunlar Fevral Aydan başlayıb. Çox sevgilimizə qaldır ki, sentyabr ayında da Xocalı deyəndən düşürüm. Mən bunu bir iş əfər görürəm, ola da ki, kimlərsə İlindən mənə heç hatı işləmişəm ki, Xocalı'nın bağlı tədbirlər fevraldan kərara çıxsın. Buna görə teşəkkür edəm, mənim xanım sizə və komanda alacaq ki, Xocalı'nı sevdər bu tarafına saldırır. Və düşünürəm ki, bu toplardan ən çox yararlanacaqlarla Azərbaycan diasporasıdır. Mən bu qiymətləndirilərə təşəkkür edirəm ki, bu portal sırf sizin tərəfinizdə Azərbaycan diaspora olan bir hədiyyəni. Bu hədiyyə görə Azərbaycan diaspora olaraq haqqını çatırsa sizə təşəkkür edirəm, mənim qiymətlərim çox sağ olun. Çox sağ olun, Toğrul bəy. Mən bir də
məhəllələrində dediyim fikirlər məsələn. Biz bu saytı niyə yaratmaq qərarına gəldik? Yəni, internetdə siz özünüz də bir axtarış etsəniz, görəcəksiniz ki, Qarabağ, Xocalı və işğal altında olan digər rayonlarımızın, bölgələrimizin adı ilə olan bütün domenlər ermənilər tərəfindən alınır və onların əksəriyyət fəaliyyət göstərir. Və Azərbaycan əleyhinə də bir təbliğat, təşviqat vasitəsi kimi həmin o saytların imkanlarına genbol istifadə olunur və dünyanın bütün aparıcı dillərində fəaliyyət göstərir. Mən o zaman mənim üçün maraqlı oldu ki, görün bizim yəni ölkədə Xocalı adında, Qarabağ adında hansı saytlar var. Və məlum oldu ki, Xocalıya ədalət çərçivəsində Leyla xanım Əliyevanın başlattığı layihə çərçivəsində, kampaniya çərçivəsində eyni adlı ingilis dilində Xocalıya ədalət adlı saytdan başqa heç bir fəaliyyət göstərən Xocalı adlı sayt yoxdur. Hətta Azərbaycan dilində belə yoxdur və biz domen adı axtarmağa başladıq və məlum oldu ki, yalnız xocalı.az domeni boşdur, amma ona görə də bir qeyri-rəsmi belə bir qadağa var ki, bu saytı ancaq həmin rayonun icra hakimiyyəti istifadə edə bilər, amma çox qəribədir ki, hətta onlar özləri də bu addan istifadə eləmir, yəni sayt adı kimi qeydiyyatdan keçirib istifadə eləməyiblər, yəni adı boşdur. Və uzun axtarışlardan sonra biz yeganə bir domen tapdıq, xocalı.ws və bu saytın yaradılması üçün var gücümüzlə çalışdıq. Təbii ki, gələcəkdə çalışa bilir ki, İtalyan, Alman, Fransız, Ərəb və digər dillərdə də bu saytın versiyaları olsun, bölmələri olsun, hələ ki, rus və ingilis dillərində bunu etməyə gücümüz çatır. Və bu saytın araya ərsəyə gəlməsinə görə kollektivimin üzvlərinə çox böyük təşəkkür eləmək istəyirəm. Və Arzu müəllim dedi ki, titrlərdə olanlar o qədər sürətlə getdi ki, biz onları oxuya bilmədik. Doğrudan da elədi, amma mən onların adlarını indi çəkmək istəyirəm. Sevinç buradadır. Sevincə təşəkkür eləyirəm. Rəfiqəyə təşəkkür eləyirəm. Ayıqaya təşəkkür eləyirəm. Sonra Elnura təşəkkür eləyirəm. Səfiyara təşəkkür eləyirəm. Ruslana təşəkkür edirəm, adlarını unuduramsa yadıma salın, Mira xanıma təşəkkür edirəm, Orxana, Eşilərə təşəkkür edirəm. Yəni, hər birini çox ciddi şəkildə, heç bir təmənnasız və fədakar şəkildə bu saytın yaranması üçün, araya ərsəyə gəlməsi üçün çox böyük köməkləri dəydi. Hətta işdən sonra oturdular, işlədilər, Xocalı sakinlərinin tapılıb onların redaksiyamıza gətirilməsində, onda müsahibələr alınmasında. Yəni, bütün hamısı senarisindən tutmuş, yenə deyirəm, montaja, operator işinə qədər hər bir işi özləri eləyiblər və mən də sadəcə tamaşaçı kimi o filmə baxmışam və düşünürəm ki, pis alınmayıb. Bizim uşaqlara təşəkkür eləmək istəyirəm və çox istəyərdim ki, elə öz kollektivimizdən bir nəfər də çıxış eləsin, ondan sonra tədbirimizi yekunlaşdıra bilərik. Əgər özü çıxış eləmək istəyən varsa, qonaqlardan da davam eləmək istəyən varsa, davam eləyə bilərik. Amma yekunlaşdıra da bilərik. Bir nəfər könüllü istəyirəm ki, çıxsın, danışsın. Qurban yavrum. Sevinç. Eşdirirsən, Sevinç. Az öncə, hoş gəlmişsiniz. Doğum rəqəqələr biraz öncə qeyd etdi ki, sentyabr ayında Şəhq Xocalı yaşadı, yəni sentyabr ayında yaşadı Xocalı var idi. Onu deyir ki, mən yıl ayında Türkiyədə konfransda da yəni, axırasından seyirdim və eyni mövzuda çıxış etmişdim. Və həqiqətən də biz informasiya mübarizəsində uzunluq, mən bunun şahidi oldum. Çünki Türkiyəli ölkələrdən jurnalistlər qatılmışdı və onlar da qeyd etdi ki, danışıq olaraq, nitq olaraq çox dinləyiblər, məlumatlıdırlar. Amma bu qadrları ilk dəfələ bu qədər diqqətlə istəyirlər. Yəni, görüntülü daha çox işlər görmək, məlum məsələdə hamı deyir ki, bu arxiv materiallardır, nə qədər olar, amma həqiqətən də yenə də nəsə etmək lazımdır düşünürəm. Yəni, biz daha təsirli nəsə edə bilərdik, daha çox, yəni, orada daha belə deyim, ağlamalı vəziyyətlər var idi. Biz insanları ağlatmaq ya da təkrar onların yaralarını qanatmaq üçün nəsə etməliyik. Mümkün qədər də qısa şəkildə verdik, yəni layihələr də davam etdirmək olar. Və mövzunu işlərdən bir şey şahid olduq.
Jurnalistler daha çok da özümüzü de dahil edelim ama hakikaten çok azdır aynı zamanda neler ve aparıcı saytlar var ki onları istinad edip müeyyen mevzularda mevzulara topluluk. Mesela hocalık katliamı diyerek verildi çok yerde. Bu çok büyük pendik olması bir meseleydi. Çünkü kendi şekilde hocalık katliamı değilmemeliydi. Ve bu da çünkü bizden tercüme oldu. Mesela Türkiye medyası hocalık katliamı olarak verildi her yerde. Şuradan da buna bağlı bize bildirdiler ki her yerde mutlak şekilde yani hocalık soruşturma diyerek. Biz özümüz yani bunu bu şekilde ötürmeliyiz ki harici medyada bunu bu şekilde tercüme etsin. Biz teşekkür ederiz ki bunlar yani herhalde itibar edip bize verdiyiz. Yani bizden geleni etti. Ve daha çok iş görmeliyiz. Herhalde İngiliz reisası da çok eziyet çekti. Gerçekten teşekkür ederim. Çünkü birlikte işlediğimiz materyalı. Devam edeceğiz. Herhalde jurnalist olarak kimin ötesine ne düşürse hazırlık her zaman. Çok sağ olun. Başka danışmak isteyen var. Kurban Bey. Buyurun bir aksaklar kimi geçiyor. Bizim Elbette bu tür faaliyeni yaşamış bir halkın, milletin, toplumun evlatları cinsinden, yaşından askerlere tepkili gece, gündüz daha yaşayan ve yapabilirler. Ama bu bir söz var, deyirler ki, 90 dəqiqədir, açıq değiştirilmişsə, bunun da bitmiş sayıdır. Düğün Zekarada o mahallesi və ağrazlarımız bitmiş sayıdır. Və biz ümid edirik ki, qələbə, çox büyük ümidimizdir, həyimiz olur. Layihə ilə bağlı, Xocalı və İnan layihə çox lazımlı bir layihədir və hesab edirəm ki, davam etdirilməli bir layihədir. Çünki bütün o Xocalı və İnan xanımın qeyd edən ki, problemlər qeyd edən ki, saçmalıq qeyd edən ki, Xocalı ilə bağlı tekstlərin bir saytda yerləşdirilməsinə, bizim bu tərəfdə yerləşdirilməsinə çox büyük ehtiyacı var. Ona görə işimizə davam edəməlidir. Heç olmasa, yaxın müddətdə, formal da olsa, işlətə-işlətə, adətən bir sıkıntı var, onun Rus və İngiliz dillərində bu sayıq alınmalı. Çox yaxşı olur, Fransız dilində də olsun, Alman dilində də olsun, Almanlar çox arkalıqlar dilində də səsləyə digər dillərdə də olsa, bu resursa dünya çıxışı üçün bir olur. Mən layihələ istifadə edir, bu prosesə də uğurlandırıram və ümid edirəm ki, çox gərəkli işlər hələ qarşılar. Çok sağ olun, Durban Məllim. Mən sizə təşəkkür edirəm və mediyadan olan dostlarımızın da buradan iştirak edəməyindən istifadə edərək demək istəyirəm ki, Artur Məllim, mən əslində bunu çoxdan da deyirəm və bir daha demək istəyirəm ki, təbii ki, medianın ideoloji mübarizədə çox böyük rolu var, yəni çox güclü silahdır. Hər bir dövlətin əlində və Qarabağ kimi bir ağır problemi olan Azərbaycan dövləti üçün də çox güclü bir silahdır, ideoloji silahdır media. Amma təbii ki, bu məsələlərin, bu problemlərin yalnız öz dilimizdə deyilməsi, özümüzün deyib, özümüzün eşitməyimizin elə bir əhəmiyyəti yoxdur. Şübhəsiz ki, xarici dildə olan media orqanlarının sayı artırılmalıdır, peşəkarlığı artırılmalıdır və xarici dilli media orqanlarında çalışan jurnalistlərimizin peşəkarlığına ciddi önəm verilməlidir və düşünürəm ki, artıq jurnalistika fakültələri, bizim universitetlərimizdəki jurnalistika fakültələrində dərslərin müəyyən bir hissəsinin ingilis və rus dillərində keçirilməsi çox önəmli olar. Çünki biz bəzən işçi axtaranda, əməkdaş axtaranda çox təəssüflər olsun ki, ingilis və rus dillərində peşəkar şəkildə yaza bilən, peşəkar şəkildə işləyə bilən çox az jurnalist tanıyırıq, çox az sayda əməkdaş cəlb edə bilirik və bu sahədə çox ciddi problemlərimiz var.
Düşünürüm ki, biz bu problemlere de dikkatli yönetmeliyiz. Her birinize teşekkür ederim bu tedbirde iştirak edildiğinize göre ve sizden çok xayiş ederim ki, vaxtınız, imkanınız olanda bizim saytı ziyaret edin. Təkliflərinizi her zaman sizden eşitmək istəyərdik ve məsləhətlərinizi, təkliflərinizi, köməyinizi bizden əsirgəməyin. Sizə bir daha çok teşekkür ederim. Sağ olun. Ve sosial şəbəkələr. Saytın sosial şəbəkələr. Telegram, Ardakı var. Bəli, bəli. Əsas olan. Saytın kimlər olar, Facebook-udur, LinkedIn-idir, bunun Twitter-idir. Bunlar olmasa, o saytlar... Sosial şəbəkələrdən ciddi işləyirsiniz.